Hürriyetle yetirilen kriminal avtoritet Rövşen Lenkanski ləqəbiyle tanınan Rövşen Caniyev hakkında ermenileri rezil edecek yeni faktlar ortaya çıkıp. Bir neçə il bundan əvvəl tanınmış avtoritetler Ermənistanda iclas keçirildiler. Bu iclasa Rövşen Lenkanski getirmişdi. Ondan gelmemeyinin səbəbini soruşan avtoritetlere isə o belə cevap vermişdi. Mən xarici pasportuma ləkə salmaram. Hatırladaq ki, yaxın zamanda onun Ermənistanla müharibə zamanı əskərlərimizə 187 min dollarlıq yardım etdiyi faktı da ortaya çıxmışdı.